Nerede? Çık lan hiç kulak açma. Sonra para sende. O düzgün elemi. Hadi aşağı. El bana. Aç. Ha, lotsu mu siz? Lotsu mu? Ha. Araştırılacak her zaman. Ne araştırılacak? Oğlu göz araştırılacak. Binəqədi rayon 9 sayılı şəhər poliklinikasının aptek müdürü olmuş Rüfət Rəhimov sözü gedən poliklinikanın qarşısında etiraz aksiyası keçirib. O, qanunsuz olaraq işdən uzaqlaşdırıldığını iddia edir. Çalışdığı illər ərzində həmin aptekdən dərmanlar alan 50 vətəndaşlar da Rüfət Rəhimovun işdən uzaqlaşdırılmasına etiraz olaraq əraziyə toplaşıblar. Onlar aptek müdürünün işinin peşəkarı olduğunu və ondan sonra lazımi dərmanları tapmaqda çətinlik çəkdiklərini bildiriblər. Qeyd edək ki, aksiya zamanı Rüfət Rəhimov polis əməkdaşları tərəfindən saxlanılıb. Təfərrüatlar video reportajda. Rəhimov Rüfət Salmanoğlu. Demək, indi qarşısında dayandığımız bina 9 aylı poliklinikanın imtiyazlı aptekidir. Hansı ki 12.400-dən çox şəkər xəstəsinə, 2000-dən də yaxın digər imtiyazlı qrupdan olan xəstələrə xidmət göstərir. Mən 2018-ci ildən bu aptekin aptek müdürü işləyirəm. 2009-cu ildən sonra Layla xanım Hacızadə poliklinikaya baş həkim təyin olunduqdan sonra günümüzü qara eləyibdi. Məsələ burasındadır ki, Layla xanımın aptekdə tamaşar marağı var. Bu maraq nədən ibarətdir? Layla xanımın özünün şəhərdə 2 dənə satış apteki olması və onun bu apteki də ələ keçirməsi məndə çox təəccüb doğurur. Kim necə başa düşürsə düşür. Layla xanım gələn dövrdə dəfələrlə mənə işləmək istəmədiyini və öz ərzimdə işdən çıxmağı təkidlə, israrla tələb edibdi. Lakin mən öz işimdə qaldım, bugünə qədər işlədim. Mənim indiyə qədər qala bilməyimin səbəbi deməli Səhiyyə Nazirliyinin və Başşəhər Baş Səhiyyə İdarəsinin idarə heyətinin rəis heyətinin dəyişilməsi oldu. Yəni, bugünə qədər işləyib qalmağım, bundan sonra işləyə bilməməyimə səbəb nazirlikdə olan dəyişikliklərlə bağlı oldu. Hansı ki, deməli, Başşəhər Baş Səhiyyə İdarəsinə təyin olunan yüksək vəzifəli məmurlar Lalə xanım Hacızadənin qrup yoldaşı, iş yoldaşı və s. insanlardır. Demək, tamahkar Lalə xanım yenidən həvəslənərək məni işdən çıxarmaq üçün cəhdlər elədi. Mən çalışdım ki, bu məsələni uzatmadan, yəni müəyyən orqanlara bildirim qərəzli münasibəti. Lalə xanım Hacızadə qeyri-qanuni olaraq aptekin işinə yersiz müdaxilələr edir, qanunsuz inventarizasiyalar keçirdir. Və mənim güya öz ərzəmlə, işdən çıxmağımla bağlı saxta sənədlər hazırlayır. Və mən bununla bağlı bir çox, deməli, adiyyatı qurumlara müraciət eləmişəm. Əmək müfəttişliyinin Bakı Şəhər İdarəsinə ərzə yazmışam, orada olmuşam. Deməli, bir həftədən də çoxdur ki, Lalə xanım Hacızadə aptekin açarlarını qeyri-qanuni olaraq təhvil təslim etmədən mənim əlimdən alıbdır. Aptekdə küllü miqdarda Binəqədi rayonunun imtiyazlı xəstələri üçün nəzərdə tutulmuş dərmanlar var. Layla xanım başa düşmür ki, bəs təhvil təslim eləmədən aptekin açarlarını məndən necə ala bilərdi? Məsələ burasındadır ki, Layla xanım Hacızadə həc ziyarətində olmağına, namaz qılmağına, Quran oxumağı, bacarmağına baxmayaraq, o, əmək məcəlləsinin qanunları, qaydalarını öyrənməmişdir. Və ya da çobud şəkildə pozmaqda, hegemonluq eləməkdə israrlıdır. Mənim deyəcəklərim bu qədərdir. Artıq aptekdə də burada deməli qanunsuz yenə mənim iştirakım olmadan yoxlama, inventarizasiya aparılır. Açarlar əlimizdən alınıb. Mənlə bərabər əslində bizim operator Sevinç xanımı da işdən uzaqlaşdırıbdır qeyri-qanuni, hansı ki 5 il təcrübəsi vardı olsa. Mən özüm imtiyazlı xəstələrlə 2008-ci ildən işləyirəm. Bu qədər təcrübəli gənc adamı
götürüb işdən çıxardıb pullamaq nə deməkdir? Layla xanım bəlkə də imkanlı olduğu üçün belə şeyləri başa düşməz ki, insanları iş yerindən uzaqlaşdırmaq, onların çörəyinə bahis olmaq doğru bir şey deyil. Layla xanımı bəli, çox varlı qadındır. Bağı, evi, cipi, bir neçə dənə aptek müəssisəsi şəhərdə fəaliyyət göstərir. Axı, bəs bu qədər varın dövlətin qarşısında imtiyazlı aptekə tamah göstərmək nə deməkdir? İmtiyazlı xəstələrdir, bunlar mənə dəstək vermək üçün burada toplaşıbdılar. Mən onlar... birinci qrupu. Mən də birinci qrupu. Həsən Aliyev, Bilal Həsən Alıoğlu. Binəqədir ayın 9-cu mikrayın 9-cu binasında qaldım. Özüm də birinci qrupu invalidəm. Rüfət müəllim həmişə bizim əlimizdən tutub. Elə olub ki, mənim dərmanlarımı evə gətirib. Həmişə də mən gələndə mənə hörmət edib. Tək mənə yox, bütün xəstələr hörmət edib. Lalə xanım geçsin, öz nevropatoloqunu, 65 yaşında nevropatoloqunu çıxartsın. Ona söz deyəndə deyir ki, mən necə, gedin o tərbə. Həmişə də mən dərman almağa gələndə, Məlahat xanım məni həmişə nervləndirir. Mənim xəstəliyimi qaldırır. Budur. Rüfət müəllimə həmişə köməkli edir burada. Zeynal Valide İzzət qızı. Deməli, təxminən 3-4 il olar da təbibə zəng elədim mobilinə. Mən ona qayıtdım, dedim ki, bəs sən bizə nə üçün dərmanları vermişsiniz? Qayıdır, deyir, dərman yoxdur. Mən bu telefonumun nömrəsini sənə kim verib? Dedim, mən elə baxmayın ki, mən savadsız qadınam. Mən Respublika üzrə Narodna kontrolda yoxlamalarda olmuşam Arif Efendinin vaxtında. İndi mən düşmüşəm Gədəbədəlinin əlinə. Onlar alverçidir, dərman alverləri ilə məşğuldurlar. Haçan gedirsən, deyir ki, yoxdur. Yoxdur, axırda qayıtdım, dedim, bilirsən nə var? Mən yapın üzvüyəm, eyni zamanda da iki dəfə Sovet İttifaqı qəhrəmanı Həzə Aslanımın qardaşı qızıyam. Məni qədər belənçi adamı incidəndə, onlar nəyə görə, nə niyyətlə o cəmatın üzünə baxır. Bu qayıtdı, dedi, yaxşı, onda mənə deyək, görəm, hansı dərmanlar lazımdır sənə. Dedim, mənə iki dənə dərman yadımdadır, qalanları yadımda döyür. Ondan sonra mən gəldim, Rüfət müəllim mənə çox hörmət elədi. Allah onu qorusun, Allahın nəzəri həmişə üstündə olsun. Doğrudan da çox belə xeyirxaf adamdır bu Rüfət müəllim. Həməşə gəlir həm dərman üçün. Mənə deyir ki, maşına otur, mən aparım səni evə. Dedim, yox Rüfət, özüm elə istəyirəm gəzdim və özünüz də gördünüz ki, mən nə dər gəzirəm. Bu xəstələr gündə gəlir. Gəlirəm, millət doludur şeydə dərman almaq üçün. Bu dərmanları niyə vermirlər, niyə alver eləyirlər? Ona görə bütün millət həmi xəstədir, xəstəliyi də yalan olub. Rüfət müəllim yaxşıdır. Vaxtında dərmanlarımızı verir. Nə xəstəliyinə əziyyət çəkirsiniz? Şəkərsiz. İkinci qrup idi. İşimə görə üçüncü qrup elətdirdim mən. Mən minirəm ki, dözə bilmirəm. Bu olmayanda, məsələn, yaşaya bilmirəm də. Dərmanla yaşayırsınız. Bəli, Rüfət müəllim sağ olsun. Nə məlumat onda, mən xəbər verir ki, dərman gəlir. Gəl, yaxınlaşıram, sağ olsun. Dərmanlarımı verir. Biz də istəmirik ki, məsələn, Rüfət müəllim çıxasınlar. Biz Rüfət müəllimi çox bəyənirik, çox istəyirik. Hər vaxtında dərman məlumatları bizə çatdırır. Mən o yol gəlmişəm ki, çox haqsızlıq edirlər Rüfət müəllim çıxartmaq istəyirlər işdən. Mən istəmirəm o çıxsın, həmişə burada olsun, yanımızda olsun. O Lalə şimdi hiç onu tanımıram, tanımaq da istəmirəm. Lalə gəl, mənə evimdə dərman verəcək, yox. Amma Rüfət müəllim elə vaxt olub ki, hiç olub, mən gələməmişəm. Gətir, verin içən dərmanı verib gedir. Belə adamı nə tərk eləmək olar? Nə xəstəliyinə əziyyət çəkirsiniz? Mən heç bir xəstəsiyəm. Bax, bura elə mən dərman içib gəlmişəm. Bir tərəf yoxdur, işləmir. Mən nə qədər taksiya pulu gəlib getməliyəm bura. Təbii versin ki, bu cəmaat da versin də. Cəmaat deyəm, mən incidirlər. Lalə kimdir axı? Bir də çıxın, görə kimdir o? Neçənci polis bölməsinə aparılır vətəndaş? Gəlin bölməyə, gəlin bölməyə.
Thank you.